polisə müraciət elədik, hüquqi ekspertdən kağız alıb vermişik. Prokurora, baş prokurora məlumat vermişik. Gəlib evimizin içində bizi təhdid eləyirlər ki, o külçələri deyir, salarıq evinizin üstünə, patoloku deyir, onu gəlib bizə neyəcəklər ki? Bir dənə qəza hadisəsi yazıb bir fəhləmizi tutarlar, mən yenə işimi görəcəm. Görə sizin evdən neçə nəfər öləcək? Kanalımıza müraciət edən Bakı şəhəri Yasamal rayon Mikail Müşfiq küçəsi, Qanlı Gölün cənub hissəsi ərazisində yaşayan sakinlər bildirirlər ki, onlar prezidentin sərəncamına uyğun olaraq ərazidə mənzil sahibidirlər və evlərinin sənədləşdirilməsi üçün Yasamal rayon icra hakimiyyətinə müraciət ediblər. Vətəndaşların sözlərinə görə onların evləri sənədləşdirilmədiyi halda az uzaqlıqda olan ərazidə tikinti aparılmasına icazə verilib. Evlərinin üzərindən işləyən kranlar isə həyatlarına ciddi təhlükə yaradır. Sakinlər bununla bağlı bildirdikləri şikayətlərdən sonra isə tikintini aparan şirkət rəsmiləri tərəfindən hədə-qorxuya məruz qaldıqlarını iddia edirlər. Təfərrüatlar video reportajda. Biz burada 2004-cü ildə yaşayırıq. Bütün kommunal xidmətlərimizi ödəyirik. Prezidentin də sərəncamı var ki, vətəndaşların əgər yaşayış yeri varsa, kommunalını ödəyirsə, evi magistral yol üstündə deyilsə, yüksək gərginlikli elektrik xəttinin altında deyilsə və neft kəmərləri, neft yatağı ərazisində deyilsə, icra hakimiyyətləri orqanları bunu sənədləşdirməsinə kömək eləsinlər. Biz də bununla bağlı prezidentə də müraciət elədik, cavabımızı gözləyirik. Yasamal rayon icra hakimiyyətinə müraciət eləmişik, onlardan da cavabımızı gözləyirik. Rəsmi cavab vermirlər, ancaq orada hüquqşünasları Sərxan Rızayev bir telefon nömrəsinə zəng elədi. Mən də dedim, rəsmi cavab ver, bizim əlimizdən bir iş gəlmir. Amma dün almış tikinti şirkətinin əməkdaşlarına müraciət edilir, hüquqşünasları dayanışıq ki, düzdür. Yasamal rayon icra hakimiyyəti prezidentin sərəncamına baxmayaraq, o sərəncamın üstünə başqa bir sərəncam verib, bunlara icazə veribdir. O tərəfə dokument düşür, bura düşmür. Biz də bununla bağlı şikayətimizi bildirdik. O tərəf alandır, o bir evə. Hasarın o tərəfindən sərəncam düşür, prezidentin sərəncamına sərəncam tikintiyə icazə var, bu tərəfindən yoxdur. Yasamal icra hakimiyyəti veribdir. Onların hüquqşünasının dediyinə görə biz o sənədi görməmişik. Biz də şikayətimiz bununla bağlı ki, fövqəladə hallara, ombudsmana yazdık ki, Kran burada işləyir, evimizin üstündən ağır külçələr çəkə də bilərsiniz, ağır tonajlı yük aparırlar, qorxuruq. Bunlar da gördük, şikayət edirik biz. Yoldaşıma xəsarət yetiriblər, burada əməkdaşları. Polisə müraciət elədik, hüquqi ekspertdən kağız alıb vermişik, prokurora, baş prokurora məlumat vermişik. Gəlib evimizin içində bizi təhdid edirlər ki, o külçələri deyir, salarıq evinizin üstünə, patoloku deyir, onu gəlib bizə neyəcəklər ki? Bir dənə qəza hadisəsi yazıb bir fəhləmizi tutarlar, mən yenə işimi görəcəm. Görə sizin evdən neçə nəfər öləcək? Deyir ki, evinizi verin, mənə razılıq ərizəsi verin, çıxın buradan. Get 2 il, 3 il, mən nə vaxt tükü qutaram? O vaxta qədər harada qalırsan, qal, məni maraqlandırmır. Kirə pulunu verir? Xeyr, xeyr, qəti şəkildə. Ondan sonra da deyir, bu tikinti qutarandan sonra evinizin kvadratına uyğun ya ondan biraz aşağı olsa, tamamilə remontsuz, qapsız pəncərəsi verərik, mən onu sonra nə ilə remont edirəm? Onu da hələ versəm, mən buradan çıxsam sərnətlər sübut eləyəcəm ki, mənim burada evim var idi. Mən bu dəqiqə sərəncama uyğun təklif, müraciət eləmişəm, dokumentimi gözləyirəm. Bunlar istəmir biz evimizə sənəd alaq, ona qədər istəyir ki, sənəd almamış, bizi buradan qorxudub köçürdələr ki, pul verməsin evə. Ev mənim adımadır, bütün kommunal sayğaclar hamısı mənim adımadır. 2004-dən burada yaşayıram. 2006-da yoldaşımla, böyük oğlumu avtomobil qəzasında itirəndən sonra bir oğlumla qalıram. Yəni, mənim olanım budur, bundan başqa heç bir mənim, başqa mülküm, yəni bütün sənədlərlə yoxlaya da bilərlər. Mənim nə başqa mülküm var, nə başqa pulum var. Mən sadəcə bir işçiyəm, ayda 500 manata işləyən adamam. Mənim nə kvartiram çıxmağa imkanım yoxdur, nə mənə verilən onların dediyi kimi ki, padmayaq mənə ev verəcəklər, onu remont eləməyə mənim pulum yoxdur. Mənim hal-hazırda bu dəqiqə ümumi götürsək, mənim özümə görə şəraitim var. Remontda evim var, içində qazım var, suyum var, işığım var, hər bir şəraitim var. Mənim üçün yaşamaq rahatdır burada. Mən evimdən şikayətçi deyiləm. Hər bir şəraitim var. Kimsə mənim, dünən bunların işçiləri gəlib burada mənə sənin deyir küməvə görə mən bu boyda tikintimi dayandıra bilmərəm. Tikintini aparan hansı şirkətdir? Gah Olympus deyir, gah Olympus deyirlər, gah Kristal F deyirlər. Rəsmi olaraq sənəddə bizə göstərmək, biz onu bilmirik, yalan deyə bilmərik. Hüquqşünas danışanda Kristal F-dir, amma bizlə gəlib burada danışanlar Olympus-dur. Bunlar deyəsən ortaqdırlar, biz onu bilmirik. Ev hər bir sənəd mənim adımadır, o biri tərəfdə isə bacımdır. Mənim yoldaşım rəhmətə gedəndən sonra mən oğlumla tək qaldım deyənə bacım da ərə getdi. Götürdüm onları da gətirdim yanıma. Bir yerdə yaşayırıq, 2006-dan burada yaşayırıq hamımız. Kommunal xidmətimizi hamısını ödəyirik, hər bir şeyimizi eləyirik. Dünənləri
bunların işçisi mənə deyir ki, sənin kümövə görə biz şəxsi tikintimizi dayandıra bilmərik. Onlara görə mənim evim kümə ola bilər, mənim üçün saraydı bu. Başa düşürsünüz, hər bir kəsə görə, acı bir daxması belə saraydı. Ən əsası da dövlətin qanunu var, dövlətin prezidentin sərəncamı var. Prezidentin sərəncamının üstünə də mən düşünmürəm ki, oradan bir yuxarı qurum olsun, onun üstünə bir ayrı sərəncam verə bilsin. Adiyyəti qurumlara müraciət etmişsiniz? Hamısına. Biz hamısına. Fövqəladə də gəldi, aktı sizə təqdim elədim, görə bilərsiniz. Aktı bağladı ki, qanunsuzdur. Bunların ümumiyyətlə professional bir adam quraşdırmayıbdır. Baş prokurora da, Mehriban xanıma da, ombudsman aparatına da. Ombudsmana qədər yəni bu dövlətin əlbəttə ki, bu dövlət yiyəsiz deyil ki, biz ombudsman aparatı da maraqlanır. Şəhər Arxitektura Komitəsindən Anar Güliyev də işçilərini göndərdi ki, bizi alladıqlar. Bura yaşıllıq ərazi kimi göstərdikləri üçün biz icazə vermişik krana. Sizin evinizin burada olduğuna heç bizim xəbərimiz yoxdur. Planı sərf veriblər bizə. Biz səsimizi ancaq prezidentə çatdırmaq istəyirik ki, prezidentin sərəncamını əsas tutub biz Yasamal rayon icra hakimiyyətinə məktub göndərmişik ki, biz də evimizə dokument alaq. Yasamal rayon icra hakimiyyəti niyə bizə cavab vermir? Amma biz prezidentin sərəncamının üstünə ayrı bir sərəncam verib onun hüquqşünası dediyinə görə ayrı bir sərəncam verib onlara icazə verir. Nə maddi marağı var? Marağısı ondan ibarətdir ki, Azərbaycan Respublikası konstitusiyasında qanun var. Azərbaycan Respublikası vətəndaşının qanuni qanunsuz, yararlı yararsız, keyfiyyətli keyfiyyətsiz evini heç kimin sökməyə ixtiyarı yoxdur. Amma onların deməli hüquq şünası çıxıb səs göndərir ki, intervyu verir ki, bizim əlimizdə sərəncamımız var. İddia eləyən şəxslərin deyir qanuni sənədləri yoxdur, bizim onların evini sökməyə ixtiyarımız var. Deyir, Yasamal rayon icra hakimiyyəti onu deyir, sərəncam veribdir və bizə ixtiyar veribdir ki, biz onların evini sökə bilərik. Həmçinin onların təhdidində mən prezidentə də məktubda, ombudsmana da məktubda, Mehriban xanıma da məktubda, baş prokurora da yazmışam ki, bunların bizdən qorxutduqları odur ki, bu tikinti şirkəti köhnə prokuror Zakir Qaralovundur. Siz harada şikayət eləyə bilsə, sizə heç kim baxmayacaq şikayətinizə. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.